Şəhidimiz Məmişli Sahil Ağaverdioğlu 21 avqust 1991-ci ildə Ləsvar rayonunun Qutalı kəndində anadan Vətən uğrunda gedən döyüşlərdə 2020-ci il noyabr ayının 12-si şəhid olmuşdur. Ölməz şəhidlərin, mən də biriyəm. Anam adlı vətənimə gərəyəm, başını uzatıb ağlama ata. Bilirəm yuxundan çıxmıram ana, səni səsləyirəm deyirsən cana. Atam sağlığıma qurban demişdir, özüm qurban oldum Azərbaycana.